Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Elmlər Akademiyası xəbərdarlıq edib ki, mövcud tendensiyalarla ölkənin pensiya sistemində 2035-ci ilə qədər vəsait tükənə bilər. Referans Azlent Aza istinadən xəbər verir ki, Çin pensiya yaşını artırmaq qərarına gəlib. Qərar ölkənin yaşadığı iqtisadi tənəzzüllə əlaqədar qəbul edilib. İndi kişilər üçün pensiya yaşı 60-dan 63-ə, qadın işçilər üçün isə 55-dən 58-ə qaldırılacaq. Kişilər üçün pensiya yaşı 2025-ci ildən başlayaraq tədricən 15 il ərzində artırılacaq. Qadınlar üçün də dəyişikliklər var, lakin onlar işlədiyi vəzifədən asılıdır. Fiziki işçilər, mavi yaxalılar əvvəlki kimi 50 yaşında deyil, 55 yaşında təqaüdə çıxacaqlar. Ofis və ya inzibati vəzifələr, ağ yaxalıq 55 əvəzinə 58 ilə təqaüdə çıxacaq. Ölkə illərdir pensiya yaşını yüksəltməyi düşünür və yerli hökumətlər indi pensiya büdcəsi kəsirləri ilə üzləşirlər.